Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov yanvarın 9-unda Respublikanın şəhər, rayon polis orqanlarında siravi və kiçik rəis heyəti vəzifələrində xidmət etmək arzusunda olan gənclərin növbəti sıra baxışını keçirib. Nazirlikdən RTV-yə verilən məlumata görə sıra baxışında Daxili İşlər Nazirliyinə onlayn qaydada müraciət etmiş 177 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb. Onlardan 21 nəfəri vətən müharibəsinin iştirakçısıdır. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov seçim turunun digər mərhələlərindən də uğurla keçərək daxili işlər orqanlarında xidmətə qəbul ediləcək gənclərə gələcək fəaliyyətlərində uğurlar arzulayıb, tapşırıq və tövsiyələrini verib.